Rəhmətli Kərimlə ortaqlığımız, həmkarlığımız, tərəf müqabil olmağımız 30-35 ilə sirayət edir. Böyük bir itkidir söz sənəti üçün. Kərim böyük bir məktəb idi. Kərim el şənliklərində iştirak edəndə, hələ mağaralara daxil olanda hiss edirdin ki, sanki böyük bir dağ gəlir, sanki bir qartal gəlir. Yəni, çox ağırdır, çox çətindir danışmaq. Kərim böyük sənətkar idi sözün əsl mənasında. Çox böyük sənətkar idi. Sizcə ona qarşı vəfasızlıq oldu mu sənət dostları tərəfindən, yoxsa tez-tez mütəmadi baş çəkirdilər? Ümumiyyətlə, bilirsiniz, istedadlı insanlara qayğı lazımdır. İstedadlı insanlar biraz kövrək olur, duyğusal olur, həssas olur. O cümlədən Kərimin də xarakteri elə idi ki, o da duyğusal idi, həssas idi. Yaşlının da elə bir dövrü idi ki, istər-istəməz sözlə toxunurdu. Yəni, nə bilim, mən elə dürəndən işləndən o el şənliklərində bir yerdə iştirak eləməyimiz, bir yerdə toydan sonra dərdləşmələrimiz yadımıza düşür, yadıma düşür ki, dərdləşirdik, görürsən, səhərə yaxın. O hamısı gəlib kino lenti kimi gözümün qabağından keçir. Çox çətindir, çox ağırdır. Özü də nə yaşı var idi, bütün doğmalarına, əzizlərinə səbir diləyirəm.